İndi de hele bazı taxtabaşlar, bilirsiniz, Zelenski gördünüz de kongresler necə karşılandı. Amerika tarixinde heç kimi, heç vaxt elə karşılamayırlar. Nə Abraham Lincoln'u, nə Washington'u, nə Reagan'ı heç kimi elə karşılamayırlar. Ya da xarici dövlətlərin liderlerinden. Vaxtıyla bilirsiniz o kongresdə Churchill'de çıxış edib, ama onu da elə karşılamayıblar. Nə Kole ilə karşılayıblar, heç kimi o dövlət də kongresində oturan dünyanı idarə edən nənələr və babalar heç kimi elə karşılamazlar. Həm də o nənələr babalar, o kongresdə oturan respublikaçılar və demokratlar bir-biriyle konfrontasiyadalar. Üstəlik onların içində də konfrontasiya var, sağ, sol var. Həm respublikaçıların, demokratların içində. Hamı birlikdə qalxıb orada Zelenskini alqışlayırdı. Və nəinki o gələndə onu alqışlayıb və ona əl uzadırdılar. Bu həm də Ukrayna xalqına olan sevgiydi, Ukrayna xalqının qəhrəmanlığıydı. Amma Zelenski tribunada danışanda onun natiqlik və onun siyasi düşüncəsinə, natiqliyinə və siyasi düşüncəsinə olan alqışlardı. 21 dəfə Amerika kongresi ayağa qalxıb, o Zelenski'nin alqışı nasıl taxtabaş burada o klondu deyir. Mən o klondu Zelenski'ye deyənlərə bir de buradan axır ki bu sözü deməliyim. Siz alçaq və olduqca rəzil düşüncəli canlılarsınız. Mən sizə indi dünyada iki məşhur klonun adını çəkəcəm. Klon, bəli. Məhz klonun adını çəkəcəm. Demek ki siz aktörlara, klonlara və Azərbaycanda olan bütün artistlere, Azərbaycanda olan hayatta bütün artistlere münasibətiniz elədi. Sənətə olan münasibətiniz elədi. Ona göre rəsil və alçaqsız. Baxın, iki klonla çəkəcək. Biri Charlie Chaplin'di. O, insanları anca güldürür. O, gülməli yerişiyle, onun balaca boyuyla, başa düşürsünüz, baxışlarıyla filan ilə güldürüb insanları, ağlatmayıb Putin kimi. Və o klonu bütün dünya sevir. O, Amerika tarixinin simvoludur. O Amerika tarixinde azadlık heykeli kimi, General Lee kimi, belki de hiç tanımırsınız General Lee'ni, olabilir. Ama Charlie Chaplin'i tanıyırsınız. Çünkü Amerika halkı klonlara helə hörmət edir. Çünkü klonlar millet sevgisiyle yaşayan ve milleti güldürmeye çalışan insanlardır. Ey rezil ve alçak, tahta başlı insanlar. Size üzümü tutup deyirəm. İkinci klonlarını çekeceğim size. Onun sənəti klondu, o da Nikulin'di. Yuri Nikulin, eğer bir Rus imperiyasının başında olsaydı, o çok şerefli bir insan, namuslu ve gayretli bir insandı. Klon Yuri Nikulin hiç kimin kanını tökmezdi. Ve biz belki de Rusya devletiyle indi fəxr eləyərdik. Yuri Nikulin kimi klon ve Charlie Chaplin kimi klon bütün dünyaya nümayiş etdirdi ki, o xislətli olan insanlar ne kadar insan sever ve dünya sever olurlar. Zelenski'ye klon deyənler, siz hayatın en büyük təlxəyisiz ve alçağısız. Teşekkürler aziz dostlar. Tanrı sizi bolsun.